Salam əz tələbələr. Bu bölmüzdə də F3 revision kit-dən 19.2 Molright adı altında olan case-in biz həllinə baxacağıq. Gəl birlikdə bu case-də həll eləyək. 15 ballıq sualdır və 5 task-dan ibarətdir. Burada bizdə təsvirdə, yəni ümumi 31 oktyabr 2017-ci ilə aid olan Molright şirkətinə aid olan ə əkauntlar verilib, trial balans verilib. Trial balansda bilirsiniz ki, debitlər kreditlərə bərabər olur. Ki burada da biz bərabərliyi görürük. Və burdakı əkauntların hansının SOPD olub, hansının olmaması gəldiyinə baxırıq. Biz bilirik ki, PNL-da, yəni profit or loss-da revenue, expense, cost of sales və s. kimi əkauntlar olmalıdır ki, bunlar temporary əkauntdadır və ilin sonunda sıfırlanır, profit or loss-a gedir və oradan re retaining earnings-ə gedir. Bu retaining earnings bizdə artıq SOFP-də yazılır. SOFP isə nədir? Financial Position Accountu. Digər bir dillərdə də balansçıt e, hesabatıdır və balansçıt hesabatında da balansçıta aid olan e, hesablar, yəni accountlar yazılmalıdır. Hansılar ki, burada verilib bəziləri, baxaq trial balance-da hansılar SOFP-yə getməlidir. Building at cost əlbəttə ki, bizdə SOFP-yə getməlidir. Yəni çünki costu bizdə balansdır. Balansı da biz e, SOFP-də yazmalıyıq. Burada accumulated depreciation verilip 1 oktya 1 noyabr 2016'ya ait olan verilip yani ilin evveline bizim hesabat 31 Oktyabr 2017'de yani bir yıl sonrası da bu ilin evveline verilip ve bu ilin evveline olan hesap balans hansıca 60 binde bizde hesaplama üçün istifade olunacak ve istifade olunduktan sonra ilin sonu ne balans varsa o sopiye gitmeli ilin evveline olan balans değil. Ona göre de bizde not on of p dəyəri, plant and cost əlbəttə ki ilin sonuna balansdır. Burdakı kimi yəni accumulated depreciation, yəni ilin əvvəlində olan balansdır. Yəni bu biri il əvvəlki hesabatda financial positionda son balans olaraq olduğu üçün orada gedirdi. Lakin bu ilki hesabatda hansı ki 31 oktyabr 2017-də qutarır. Bu ilki hesabatda bu balansı qoya bilmərik. Bundan istifadə edib biz hesablayaraq son balansı yaza bilərik. Bu da bizdə non-soft Bdir. Bank balansımız, bizim kassa hesabımızda, bank hesabımız, bunların ilin sonu olan balansları bizdə financial positionda olmalıdır ki, bunları da biz dərslə danışmışıq. Revenue bizdə P&L accountdur. Purchases-larımız və inventory başlanğıc balansı və purchases-larımız bizdə hesablama üçün istifadə olunur. Son balansı tapmaq üçün yenə də deyirəm, financial positionda son balans yazılır. Ona görə də bunlar da not on of b yazırıq. Kəş bizdə ilin sonuna balansdır. Trade payables, trade receivable, administrative expense bizdə PNL hesabıdır. Burada allowance hesabımız bizdəy. Allowance balansımız economic depreciation kimi və digərləri kimi SOPY accountlardır. Lakin burada yenə də deyir ilin əvvəlinə balans. İlin əvvəlinə balansdırsa, o zaman bu hesablama üçün istifadə olunur, amma SOPY-də bu 2 sobbi də 30 oktyabr 2017-ci il üçün yazıla bilməz bu balans. Yəni bizdən not on sobbi dəyəri retained earnings-də yenə də ilin əvvəlində də bunda Belə, burada profit or loss hesablayırıq. Profit or loss-dan sonra profitimiz ziyadə lossumuz varsa, yəni deyək ki, profitimiz var, oradan dividendlər çıxdıqdan sonra nə balans qaldısa, retained earnings-i artırılma eləyəcik və o son retained earnings balansımıza artıq softb-də yaza bilərik. Ondan sonra vandalor ordinary shares bizdə softb-dədir, share premium account-da softb-dədir. Bəli. Keçdik digər taskımıza. Allowance for receivable is to be increased to 5% of the trade receivable. Yəni trade receivable-ımızın, alacağımız pulların, borclarının nisiyyə dəftərlərimizdə deyə da bilər, hesabımızda deyə bilərik. O balansın, son balansın 5%-nə artırılıb allowance-ımız. Allowance for the receivable is treated at a, as an administrative expenses. Yəni administrative expense olaraq hesablanmalıdır. Bizdə bu hesablamanı edərkən double entrymiz nə olmalıdır? Artırma varsa. Əlbəttə ki, burada 5% artırırıq deyil. Burada əlbəttə əvvəlki faiz dərəcəsi fərqliymiş deməkdir. Əgər artırırıqsa, faiz dərəcəsi fərqli olmasa belə, əgər balans artırırsa, receivable-dakı balans artırırsa, burada yenə də allowance-da artım var deməkdir. Əgər artım olursa, artım olursa. Yəni bu şərt yox, başqa bir cür şərt qoysalar və desələr ki, receivable-ın eyni faiz dərəcəsində olacaq. Amma receivable artıb desə, allowance-un səni də artacaq. Allowance bizim ehtiyatımızdır. Yəni bu qədər faiz dərəcəsində receivable-ımızın faiz dərəcəsindən bu qədər bizə verilmiyə bilər, gəlməyə bilər mənasındadır. Ehtiyatımızı tuturuq orada allowance-da ya da gecikdirilib falan o görünür ki məsələn qarşı tərəf müştəri bu ödəyə bilməyəcək vəziyyətə gəlir. Bizindən ehtiyatımızı alıb xərclərimizə yazmalıyıq ki, şeyrholderlarımız bilsin bu məlumatı əldə etsin. Deməli, trade receivable-lar birbaşa şəkildə silinmə edilmir. Bu irrecoverable, yəni kəskin şəkildə olan bir silinmə deyil, write-off deyil. Allowance yaradırıq sadəcə burda bir ehtimal var. Və doubtful deyib deyə bilərik buna. Double defdirsə trade receivable-lar right up eləmirik bunu. Ona görə də e, debit və ya kredit edilmir trade receivable, amma financial e, positionımızda, financial positionımızda biz net receivable balansımızı yazırıq. Net receivable balans nədir? Trade receivable-umuzdan allowance-ı çıxdıqdan sonra nə rəqəm qalırsa onu yazırıq. Yəni onu e, statementimizdə göstəririk. Lakin ə oradan birbaşa şəkildə əkauntun özündən silinmə eləmirik. Bu silinməni həcan eləyərik. 100% də olaraq qarşı tərəf bizə ödənişi eləyə bilməyəcəyini gördüyümüzdə o zaman eləyərik bunu. Amma hal-hazırdakı vəziyyətdə allowance-dırsa sadəcə o biz sadəcə expense yazırıq və kredit edirik allowance balansımıza. Yəni administrative expense debit olacaq, kredit olacaq allowance-ımız və revenue-ya təsiri yoxdur, revenue-da deyil, amma profit orlossumuzda expense artırmış olur. Yəni bu yeni nöyə nə debit edilir, nə kredit edilir? Çünki satışla da əlaqəsi yoxdur hələ ki. Və nə qədər orada amount olmalıdır soruşulur profit orlosumuza e, yazılması gərəkən expenseimiz nə qədərdir? Allowance balansımız 5% artırılarsa. Gəlin birlikdə baxaq. Deməli, əvvələ balansımız 10.000 idi minliklərindən də. Və receivable balansımız nə qədərdir? Ona da baxaq. Trade receivableumuzda 320 mindir. 320.000'dir ve 10.000'dir. 320.000'in 5 faizi qədər kadar iler? 320 320.000'in 5 faizi bizde 16.000 eləyir. Yani biz burada allowance eğer hesabı balansa atsak evvele balans yani brought forward 10.000'dir ve Burda 16000 artırılmalıdır. Yəni CF carry forward, yəni gələcək balansa keçiriləcək ə, amountuna qədərdir. 16000-dir. Və bu nə deməkdir? Bizdə allowance 6000 artırılmalıdır. Bu allowance 6000 kredit elədi. Burda da dediyimiz kimi 6000 kredit elədi və debit administrative expense-ə 6000 debit eləyir. Administrative expense və credit allowance. 6000 6000 Belə, əziz tələbələr, yəni 6000 biz allowance kredit elədik, debit elədik administrative expense-i 6000. Bizim soft-imizdə, yəni financial positionumuzda 16000 balansdır, lakin bizdən nə soruşur? Profit or loss-da nə qədər expense gedir? Bizdə nə qədər expense getdi? Burdakı 6000 qədər. Cavab burda 6000-dir. Bunu necə tapdıq? Receivable-ımızın 5 faizi nə qədər olacaq və allowance balansımız nə qədər olmalıdı onu tapdıq 16 min. Və bizim əvvələ balansımız nə qədər idi? 10 min. 10 minlə 16 min arasında nə qədər fərq var? Yəni allowance-ımızı nə qədər artırmalıyıq? 6 min artırmalıyıq. 6 min kredit eləyirik. Bu kreditin debit tərəfi də var. Debit tərəf arayədir, expense-ə gedir, profit orloss-a gedir. Və profit orloss-a 6 min gedir. Ona görə də bizdə profit orloss-da 6 min artırılma olur bu 5 faiz artırmanın nəticəsi ilə. Keçdik task 3-ə. Plant is depreciated 20% per annum using the reducing balance method. Burada reducing balance metoddan gedir söhbət. Yəni carrying value-nun ilin əvvəlində carrying value-nədirsə, onun 20 faizi dərəcəsində olacaq plantlər üçün ancaq. Və buildinglərin depreciation is 5% per annum original costda. Bu orijinal kostadırsa ne demektir? Yani straight line metoddan istifade olunub. Buildingler için straight line metod, ama plantler için reducing metoddan istifade olunub. Yani bu mümkündür. Ve plantlar için 20% reducing metod, buildingler için de 5% kostun 5% derecesindedir. Depreciation ve orijinal kostadır straight line metoddan. Bunun transaksiyonu necə de olmalı deyilir? Burada birinci oxuyaq. Okay, plant and Depreciation is given below. Using the information above, prepare the double entry, selecting correct opinion for this, uh, each uh, row. Burada bir de başka bir şey deyir. Depreciation is treated as a Cost of Sales Expense. Cost of Sales Expense olarak treated olunur, Depreciation değilir burada. Eğer bizde Cost of Sales olarak treated olunursa, o zaman bir defeli cost of sales'a debit olunur demektir. Yani bu da mümkün elbette yani şirketlerin öz metotunda icazə verilir bu cost of sales'a vurulsun. Lakin bunu açılama asılarında, disclosure'larında yazılmalıdır. Ama belirlisinə baxanda bütün şirketler depreciation'ı, administrative expense veya da ayrıca depreciation expense olarak profit or loss'larında yazır. Eğer biz o cost of sales'a gedirsə, cost of sales, sales expense'a gedirsə, o zaman bizdə cost of sales'dan başqa Hiçbir expense accountunda debit edilmir həmin depreciation. Kredit edilir hara, yani bütün debitler cost of sales'ı edilir. Kredit edilir bizim accumulated depreciation accountlarımıza. Yani burada administrative expense ıı, e, təsiri yoxdur. Cost of sales da debit olacak. Building costumuza təsiri yoxdur. Building costumuz sabit olarak kalır. Bizdə book depreciation accountlar OMS hansı transactiondan gedir? Accumulated depreciation credit, debit hər hansı bir expense account və yaxud da ki burdakı kimi şərtdə deyildikmi? Cost of sales. Ona görə şərti tam oxumağınız lazımdır. Əgər burdakı hissəni oxumasaydınız, və yaxud da mən oxumasaydım. Burada bir də payable administrative expense-in içinə salardım. Amma diqqətli olmalısınız imtahanda. Building costa təsir eləmir üçsünədə plant costuna da building costuna da təsir eləmir çünki onlar costlar sabit olaraq qalır. Sadəcə depreciation e, hesablanması accumulated depreciation-dan xərc arasında gedir. Və Baya. building accumulated depreciation kredit olur, plant accumulated depreciation kredit olur əlbəttə ki. Calculation eləməliyik. İndi də calculation-ımızı eləyək 31 oktyabr 2017-ci il üçün. Bizdə nə qədər charge olmalıdı, yəni expense olmalıdır. Buildinglarda çox rahatdır, çünki 5% kosta vuracaq sadəcə. 5% mən vuracam. Kostumuz nə qədərdir? Buildinglər üçün burada baxıb building at cost 740 təzəndələr. Yəni 700 üzr istəyirəm onu təzədən deyim. Yəni bizdə 5% vurulsun 740.000. 740 vurulsun 5%. Faiz odədir 37 min. Yəni 37 min bizdə building expense-ə gedəcəkdir. Əgər bizdə building expense-ə 37 min gedirsə, bəs plantimizdə nə necə olmalıdır? Üstəlik reducing balance metodlandı. Reducing balance metodlandırsa, deməli cost-dan o vaxta kimi accumulated depreciation nə qədər olub onu çıxmalıyıq. Ondan sonra biz 20%-ə vurmalıyıq. Yəni carrying value-nu tapmalıyıq. Burda plantimizin gördüğünüz kimi 220.000'dir kostu və ilin əvvəlinə accumulated depreciation'a 110.000'dir. 110.000'dir isə 220.000'in 110 mindir. 110.000, 110 Yani bu da eləyir 110.000. 110.000'in de 20 faizini hesablayacak. 20 faiz vurulsun 110.000. Bu da ne kadar edilir? Bu da edilir bizde 22.000 depreciation expense for the plant. 22000 də bizdə de plantda depreciationımız oldu. İndi də biz task 4-ə e baxaq. Closing inventory 75000 yani 75 dollardır. Yəni 75000 dollardır bizdə is closing inventory'miz. Depreciation charge calculated earlier. Onu depreciation charge-ı ignore eləsək, çünki cost of sales-a vurulmuşdu. Onu ignore eləsək, cost of sales-ımız nə qədər olmalıdır? Yəni digər depreciation charge cost of sales-a vurulmur, elə düşünək. Elə düşünərlə cost of sales ne nə qədər bizdə balans olmalıdır. İndi baxaq inventory-mizin əvvələ balansına və purchase-lərimizə və ondan sonra da bizdə son balansımız olan closing balansdan istifadə eləyəcəyik və cost of sales-ımızın hesabını, balansını tapacaq. Yəni bizdə inventory balansı burada T account-unu quraq, inventory. Inventory balansımız budursa və closing balansımız, yəni bizdə debit account olduğuna görə inventory Burda kredit tərəfdə credit formatı yazıram 75000. Yəni son balansı budur. Və görəy əvvəli balansınız və il ərzində alışlarımız nə qədərdir? İl ərzində alışlarımız da debit olacaq. Əvvəli balans da debitə yazılacaq. Brought forward olaraq əvvəli balans yazılacaq və purchase-lərimiz bura yazılacaq. Və ondan sonra da cost of sales-ımızı tapacağıq. Baxaq. İndi bizdə purchase-lərimiz 1 milyon 140 mindir, 160 mində bizdə balansdır, 160 minni yazaq. 160 min və 1 milyon 140 min. 1 milyon 140 min olduğuna əmin olaq, bəli. 1 milyon 140 mindir və 160 mində əvvəllə balansdır. Burdakı balansı qorumaq üçün nə qədər olmalıdır? Debit və kredit bərabər olmalıdır, 160 min. Plus 1 milyon 140 bin. Bu gelir 1 milyon 300 bin. Burada da 1 milyon 300 bin olmalı. 1 milyon 300 binden. Sıram 75 bine. Bu delir 1 milyon 225 bin. 1 milyon 225 bin bizim cost of salesımızdı. 1 milyon 225 bin. bizim cost of salesımız. Bu ti əskontları öyrənmisiniz e, dərslərimizdə. Yəni o rahatlıqdan istifadə edə bilərsiniz bu mövzularda. Task-a baxaq. Invoice verilib. 15.000 dollarlıq enerji costumuz var və 3 aylıq müddətli olan istifadə üçün verilib 30 noyabra kimi olan müddətə. Və bu invoice-u biz 2 dekabr 2017-də almışıq. Buna görə bizdə administrative expense nə olmalıdır? Biz bilirik ki, bizim hesabatımız 31 oktyabr 2017-yə aiddir. 31 oktyabr 2017-yə aiddirsə və 30 noyabra kimi olan 3 aylıq müddət üçün bizim bu qədər expense çıxılsa, 31 oktyabr 2017-yə qədər olacaq. Bu 3 aylıq müddət nədir? Belə 3 aya baxaq. Noyabr. Deməli, burada Oktyabr var və sentyabr var. Sentyabr. Okay? Bunun üçün, bura üçün və bura üçün. Toplamda 15000-dir. Aylıq şəkildə baxıldığında da 5000, 5000, 5000 bizim expensimiz var. Amma bizim hesabat ilin sonu, nədir? Hesabat sonu 31 oktyabr 2017-dir. Deməli, oktyabra kimi olan hissə bizdə accrual yazılacaq. Niyə accrual yazılacaq? Çünki sənədi biz sonradan aldıq. Hesabatı almazdan sonra, yəni hesabatı verməzdən sonra alırıq. Hesabatı verdikdən sonra alırıq, dekabrda alırıq. Amma almasa belə, əgər sənədi almamışıq, amma hesablaya biliriksə o expense-i, onu accrual olaraq hesablamalıyıq. Accrualla kredit olur. Və debit olur hər hansı bir expense-ə. Enerji costlara gedirsə o. Burda məsələn bizdə energy cost hara gedir? Administrative expense-ə gedir. Deməli debit eləyəcəyik administrative expense-imizi və kredit eləyəcəyik accrual-umuzu. Accrual-umuzu nə vaxt edirdiz? Sənədləri almadığımızda və hesablaya biliriksə expense-larımızı. O zaman accruallara vururuq. Haçan ki sənədimizi alarıq Buna da hər e, ayın sonu, hər periodun sonu reverse eləyirik. Yəni periodun əvvəli də alırsız, reverse eləyirik. Yenə sənəd alana bilməsək, yenə vururuq. Yenə reverse eləyirik, yenə vururuq, yenə reverse eləyirik. Ta ki sənəd alana kimi. Sənəd aldıqdan sonra da artıq bu payable-a keçir. Və ödənişi də etdiyimizdə artıq payable-da sıfırlanır, kəşimizdən azalmalıdır. Belə. Və burada nə qədər amount olmalıdır? 2 ayın amountu olmalıdır. Yəni sentyabr və oktyabr, çünki bizim hesabat oktyabrda bitir və 15 minni biz bildiririk ki, 15 min noyabra kimi olan kuarter üçün də. Yəni bu amounta görə, bu imvoysa görə biz hələ ödəniş eləməmişik. Amma bu qədər xərcimiz olduğunu bildiririk. Sentyabr və oktyabrda 10 min xərcimiz var. Noyabra kimi 15 min olacaq. Noyabr hələ oktyabrla noyabr arasını istifadə eləyək bir. Yəni hesabat veriləndə ola bilər ki, hesabatı noyabr tərkibində verək. Lakin bizim oktyobrun sonuna kimi, yəni ilin sonu oktyobrda. Oktyobrun sonudur. Ona görə biz hesabatımızı düzgün verməliyik. Yəni noyabrda baş vermiş hər hansı bir hadisəni buraya sala bilmərik. Deməli, burdakı balansımız 10000-dir. Belə, bununla da rahatlıqla bunu hesablamış olduq. Bəli, tələbələr. Bu bölmümüz buraya qədər idi. Gələn bölmədə də Tonson 19.3 ton sona aid olan 15 ballıq sualımızı eləyəcəyik. Görüşənədək, hələlik.